Sərt karantin rejiminin tətbiq olunduğu Sezəndə tibbi maskadan istifadə etməyən şəxslərə qarşı reid keçirilib. Qanunlarımızda tətbiq olunmaq üçün izbati cərimə olacaqsınız. Sezənd rayon polis şöbəsində əməkdaşları tərəfindən ölkə rəyi elan edilən karantin rejimi qaydalarına, rayon arasını riayət edilməsi məqsədi ilə polis əməkdaşları tərəfindən qapalı məkanlarda tibbi maskadan istifadə etməyənlərə qarşı reid keçirilib qullanabilirdi. Reyt zamanı mağazalarda bəzi satıcı və müştərilərin tibbi maskadan istifadə etmədi aşkarlanıb. Gəlmək radilər, indi bir də təbii belə işlər olmazdı. Təəssüf ki, məndən yaddan çıxıb qaldı birdir. 200 maddəyə gəlmə oldu, 211-ci maddələ. Edilən xəbərdarlıqlara baxmayaraq Qaydaları pozmaqda davam edən şəxslər barəsində protokol tərtib edilərək cərmələniblər. Həmçinin bir də satıcı və müştərilərə koronavirus infeksiyasının fəsaddarı diqqətə çatdırılıb və fərdi tənəffüs yollarını qoruyan vasitələrdən istifadənin zəruriliyi bildirilib. Gələn insanlara da maarifləndirilir, qafiyəd yazı vurmuşuq. Maskasız içəri giriş qadağandır. Şəxslərə də deyilir ki, maska taxın. Maskasız olmazsınız içəri girməyə. Ancaq gələnlər də taxılı da çoxdur. Hətta hamısı taxılı içəri girir. Maskasız insanlara baxmır. Şöbə əməkdaşları tərəfindən həmin şəxslərə mövcud sanitar gigiyenik qayda və tələblərə riayət etmələrinin vacibliyi izah olunub. Əks halda başqa tədbir görüləcək. Fədaleyək ki, rayonda tətbiq edilən sərt karantin günlərində ümumilikdə bu günə qədər 250-yə yaxın karantin qaydası pozulması halına rast gəlinib. Həmin şəxslər inzibati qaydada cərimə olunub.